Şimali Koreya Rusiya tərəfində döyüşmək üçün Ukraynaya qoşunlarını göndərib. Hətta ilk dəstə artıq Kursk vilayətindəki cəbhə xəttinə yerləşdirilib. Xenyanın Moskvaya 500 sabit və 3 general daxil olmaqla 12 min hərbiçi göndərdiyi iddia olunur. Cənubi Koreya kəşfiyyatının məlumatına görə 3 min hərbiçi döyüş meydanına göndərilməzdən öncə Rusiyanın şərqindəki bir hərbi poliqonda PUA və digər avadanlıqlarla xüsusi təlim keçib. Əlavə göndəriləcək hərbi qüvvənin yerləşdirilməsinin dekabr Aynədə tamamlanacağı planlaşdırılır. Şimali Koreyanın prosesdə iştirakında əsas marağı isə Rusiya ilə siyasi və hərbi əməkdaşlığı dərinləşdirmək, həmçinin beynəlxalq səhnədə nüfuz qazanmaqdır. Şimali Koreya burada əsas məqsədi ondan ibarətdir ki, bilirsiniz Cənubi Koreya ilə Şimali Koreya arasında da hərbi gərginlik davam edir və Şimali Koreya bir növ Amerika Birləşmiş Ştatlarına qarşı bir cəbhədə döyüşməyi hesablayır və Şimali Koreya hesab edir ki, Rusiya Ukrayna da müharibədə qalib gələrsə Şimali Koreya da onun yanında olarsa əlbəttə Şimali Koreya bir növ abşın təhlükəsindən sığortalanmış olacaq. Xenyandan Moskvaya hərbi yardım iddiaları artıq rəsmi şəkildə təsdiqini tapıb. Rusiya prezidenti Vladimir Putin Koreya hərbiçilərinin Ukraynaya qarşı döyüşdüyünü açıqlayıb. Hətta Seul Xenyana Kremlin apardığı müharibədə artan iştiraki ilə bağlı xəbərdarlıqda idi. Şimali Koreyanın qoşun göndərməsinə qarşı tərəfin də reaksiyası gecikmiyib. ABŞ müdafiə naziri Lloyd Austin və bəzi NATO nümayəndələri qoşunların Rusiyada yerləşdirildiyini ilk dəfə təsdiqləyib və Qərb mövcud vəziyyətin nəyinkə Avropada həddə ta Hindistan Sakit Okean regionunda da təsirlərinin olacağını istisna etməyib. Burada müəyyən gedişini tamamilə dəyişə bilər çünki Qərb e, in əlinə e, ən azından bəhanə olur ki, gələcəkdə Qərb də deyək ki, Okean cephesində hansısa bir güclərin adından aşırı əhliyyət iştirak eləsin. 1 Gəl tərəfdə insə, e, tərəfdən isə Rusiya tərəfindən gələcəkdə biz pusxayın artmağanını dəmin deyildə. Çünki bəsli bir yoxlamadır. Rus İkmaykaya yoxdur. İkmaykada milyondan çox əsgər var. Ola bilər ki, gələcəkdə bu 10 min, 20 min, 50 min, 100 min ola bilər və bu Koya çox ciddi problem yarada bilər. Koya məcbur ol buna qarşı Qərbdən dəstək istəyə bilər və nəticədə bu qlobal mübarizəyə dünya müharibəsi çəkə bilər. Şimali Koreyadan Rusiyaya yardım göndərilməsi ölkələrin qarşılıqlı qlobal maraqlarına xidmət etsə də, müharibənin gedişatının dəyişməsinə əsaslı təsir göstərir. Çünki mövcud vəziyyət əks cəfpədəki Ukrayna və onun müttəfiqləri eləcə də Cənub Koreyanın geostrateji hədəflərinə ziddidir. Eyni zamanda Pxenyadan yardım alan Moskva özü münaqişəyə üçüncü tərəflərin daxil olmaması ilə bağlı dəfələrlə xəbərdarlıq edir. Elə məs bu səbəblərdən dolayı regionda eskalasiya riski qaçılmaz hesab edilir.